Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bu gün Masazırda yoldan arası 100 metr olan belə bir binada kupçalı bir otaqlı evimiz satışa çıxıb. Gördüyünüz kimi evimizin mətbəxidir. Əşyalarla bir yerdə satılır. Kombisi də var. Paltaryanı. Bu evimizin girişdə olan belə bir mətbəxidir. Sənədi kupçadır. Birbaşa asan xidmətdə alqı-satma eləmək mümkündür. Bax, gördüyünüz kimi düz yolun qırağındadır. Bax, yolla arası 100 metrdir. Avtostanovka ilə arası. Evimizin girişində olan mətbəxidir. İnternetinə kimi çəkilib hamısı var. Burada evimizin sanitar qovşağıdır. Gördüyünüz kimi evimizin sanitar qovşağıdır. Aksesuarları da qoyulub. Giriş qapısıdır. Burada evimizin belə bir geniş bir otağı var. Belə bir otaqdır. Mebellər. Evdə nə görürsə hər şey qalacaq. Burada evimizin balkonudur. Burası da bağlanıb. Gördüyünüz kimi buradan da istifadə etmək mümkündür. Burada da evimizin kombisi, xaladeniki. Evimizin sənədləri qaydasındadır. Dediyim kimi evimizin ilkin satış qiyməti 65 min manata təklif olunur. Sənədi kupçadır. Real alıcılarla qiymətdə razılaşmaq mümkündür. Sağ olun. Kanalımıza abunə olmağı unutmayın.